Əmdəmə şu TikTok məsələsi kiləyli. 23 mart həmimizgə məlum Washington'da, Avam Palatasıda TikTok'un icraiyyə rəisi 5 saatin artıq sual soraqqa sual yamğır qoduş kəldi həmdi. Həmimiz köygən bolduq. Əlbəttə bu yədə TikTok'un qandaq dünyaya xətər elib kilvatqarlıqa həmimizgə məlum bir məsələ. Muşu sual soraqdı mı, yəni boğan İz kılgan tuyğuları onlar neyimi de apaksam hem de. Çünkü Uyghur meselesi mi? Şu Nurgun sualına cevap verişte Xitay komünist rejim bilen TikTok'un alakası yokluğunu bildiriş için kımmağın tereşyalıqını gösterdi. Bizden mesele mesele gelinğe vaxtıda mı sualdan kaçışı tereşti. Xitay özü kontrol kımmaydı bizni. Dep durup bu Kuşavuzu diyen reisi, CEO'si. Bu müşerdeki umumi şekilde gün tertip kilişi bu yerde ki bütün dünya köygen bu meselde mi? Bu şu sual sonra güvalık bir iş yığını da. Biz ne meselde mi? Meselimiz ne mi? Küçülük tilgi ilinişi. Şark Türkistan meselesini, Uyghur vatanımızdaki bu irki kırgınçılık meselesini dünya gün tertifine bütün dünyadaki arkandak tildeki insanlar köygen bu iş gerek bu meselini. Bunun kanı karaysa. Nicat efendim sizin başlasam. Aldığın bu Şərq Türkistan məsələsi bugünkü dünyanın nurgun sahələrə çitilib getkən bir məsələ. Məyli xalqaralıq ticarət olsun, yeşil enerji deyimiz, az sandı görülən məhsulatlar deyimiz, qulluq əmgək deyimiz, geopolit deyimiz, nurgun nəsələrə, əlbəttə kültürel mədəniyyət nəsələrinin çıxılışını tatib, nurgun nəsələrə bir bağlıq bəndim bu qaldı bu üçün. Nədən bir xalqaralaşqan bir məsələni tatibə çıxsa, Şərq Türkistanda bolup atqan erkek qırğınçılığa tutuşduğan bir alətni görüb atdımız. Əmdə bu yerdə TikTok-nun nimisi kəlgən çağda, diqqət qıldığan noxta nimi degen çağda, bula inkar qıl deyilik, bəlki biz ondan nem qumayımız, çəkilməyimiz u bu deyib. Əməliyyətdə, Moşu Şərq Türkistanda bolup atqan erkek qırğınçılığının nimisi de, Moşu TikTok oxşayış, TikTok-nin ki Xitaydaki variantı boğan aşı şirketlərinin ki, müş tutulğan Uyğurlarının, Şərq Türkistanlılarının orduna köçüb veriş, onların uçurlarını veriş cəhətdir. Bunların təminləyən uçurları var, inək mənbələrindən köçüldürgən üçün. Anandikin, bunların, məsələn, sosial mediyada mı, məsələn, nimilərini çəkilgən işlər var. AVO, Tayvan doğruluq, nimi doğruluq, uxuslar ki doğruluq deyəmindiki. Və başqa bizdən məsələrimiz doğruluq, uçurlarını çəkiləb, nimi qıqan mı nəsələr var. Bu, demek bulanın ki bir taraf alatı erkin sözler şarkı, erkin teknolojinin erkin işit şarkıga ne çekligenlik bir nesini körelim. Gerçi ola garipte bir erkek kılvatkan bir teknik şirkette teknik app olsun mu? Bula özünki nimisi ki karta Xitay tarafını tutkan alatı mı? Bir çeklimilik bir erkek kılvatkanlık nimini körelim. Anan ki bulanın Xitay'daki şirketinki başlığının ki, məsələn, bəyən vədisi var biz Xitay hükümeti, Xitay Komünist Partiyası üçün. Biz işləyimiz, ulaq üçün arqanda nemin aqılımız, nemin təminləyimiz. Bankin Xitayının 2015-də elan qılan bir casus qanunu var. Xitayının hər bir fuqraları şirkəti, gerçi çətəldə nemin qısımı, Xitay istihbarat idarələri uçuru tələb qılan çağda bunların bir iş məcburiyyəti var. Əgər bunun qımısı cazağı tatıldı deyəndək üçün. Bu mu bir dikkat kıldığı nokta? Anladıkken Xitay'daki nemeler, mesela AVO, şirketlerinin hepsi de mesela Xitay'ın Komünist Partisi'nin bir bölümü kirip bu şirketlerde ornaylıqlıq. Demek ki bu işkanda Xitay'da nem asasağın Xitay'da kurulup, mesela gerçi çetelde işçilik beri otan şirketler bozumu, bu Xitay'ın Xitay devletinin ki təsirinin, Xitay Komünist Partisi'nin ki təsirinin kutulanmaydı deyince. Bunlar şu Xitayın ikinci təsir uçurğan alətdə hərəkət edib barlandı. Bunu tenə olanmaydığan nəsini bu yepişki tirişdi, amma bu iləki qaylı qırlarla xomudu onun bəgən cavab tirişsiz dikədik. Xoş, xoş. Rukiya xanım, siz nəmə gəpəniz bəğə deyəmə? Mən biraz qoşun çıxılay. Bu hazır teknologiya uruşu mu bir uruşcu? Bu qərib dövlətlər bilən Xitay otursdiki və başqa Xitay şu qərib dövlətlərinin sistemisi qarşı bulatqan bir uruş. Amma Xitay bu teknologiya teknologiya uruşu da bu qalbi qısa, yəni o hegemonik orunu işdirək alıdı Amerikanın. Onda bu alıq üçün o TikTok mu, məsələn, hazırqı internet, şu AI-nəki bir qısmı da, şuna bu alıq üçün
TikTok'ninki berdiğan işki ziyni ba Amerika ve Garip devletleri yani nemisige. Birincisige bu datanı uğurlaydı. Bayağı necat dap ötdi. Bütün uçurlarını uğurlu Xtay'a yetküz berdi. Bunun da şey yok. İkincisige berdiğan nese bu ideologiya uğruşuğumu berip takılıdı teknolojiye uğruşucu. Nemiş gelse o ya abayım necat dedi çehliydi o. Mesela Şarkı Türkistan meselesini, Uygur meselesini, Hong Kong meselesini o ya da takatmaydı o dapcım. Bu yerde TikTok bundan əslən çəkiləb taqatmay, amma Xitayının, CCP-nin özünün yeni dünya tüzülməsi gibi olan göz qaraşlarını, Xitayının komünist autokratik ideyalarını taqtud da onun da nemədə. Şuna boğalıq üçün bu yerde bunun aqısta teknologiya var bilən, uruş bilən, ideologiya uruşu var bu, bu TikTok'u çəkiləşdi. Amma bizim məsələmiz ne? Muşu çəkləşininki işçidiki məsələ, ən çox təsir göstərkən məsələ bu qalıq üçün. Bunu kötürüb çıxıb, sən demiş ki, bunda qılsa deyiş bir ispat gərək qılsa bu ispat biz əmdə də, qıvahçı idi biz. Bunda bu qalıqın bizim məsələmiz ispat oldu bununqa. Bu arqılı Xitay ilə bir yerdə teknologiya və ideologiya uruş qıvadı da Amerika bilə yəndi. Doğru deyəsə, xatən.